Sen varlığında yoksan, ben yokluğunda varam. Küçələr gəlib dirənir otağımın divarına. İsti əllər divarıma toxunur. Ayılıram divarımdan. Arxamda qapılar var, səni qoyub gəlib keçdiyim. İçinə çəkildiyim bir hücrədə otağım. İnsanlardan qurtuluş yox, yoxluğunda, varlığımda insan belə olanmadım. Gecələr var, Tanrı olduğum gecələr. Bir qələmin ucunda, bir kağızın içində. Gecələr var, bədənimi duymadığım gecələr. Üzü qoyulu düşdüyüm sonunda söz üstünə. Mən yoxluğunda Tanrı, yoxluğunda. Həzin bir melodi ilə söz keçirən gecədən. Hər doğulduğum gün ölmüş 25 yaşlı Tanrı. Baxma əlini tutduğum böyüklüyə. Baxma üzünə güldüyümə hər kəs kimi. Yataqda sevişməyimə baxma, gözəllərə şirin içdiyim anlara. 6 milyard görünüşüm aldatmasın. Qadınlarda, kişilərdə ürəyimin döyüntüsü. Çay içib çörək yediyim, işə gedib gəldiyim aldatmasın. Gecələr görməli, gecələr yoxluğunda. 6 milyard yoxluğumda. Yanımdakı adama mən demə, hələ doğulmamış uşağın atasına. Günəşin və elektrik lampasının göstərdiyi mən deyiləm. Hamı kimi geyinib bəzənən, saçlarını darayan. Qollalarımın güclülüyü, sənə adam toxunuşum mənim deyil, mənim deyil, il. Açığa buladı məni. Hey! İlk yağışla sevinir. Qomu küçəylə qaçdım. Qışqırdım dəniz. Hələ də yağışları şadıram, ilk sancıyla ümitlənib, anamı səsləyirəm, məhsətim, məhsətim. Ana balığın bətnindən yeni doğulmuş qanadı quşan, ağrılar içində qanadlarımı çırpdım, havalandım uçmağa. Nə qədər yağış yağsa da məni dənizə aparmadı. Nə qədər yağış yağsa da göydəniz yerə tökülmədi. Küçələrdən sel axsa da məni dənizə aparmadı. Dedim apar məni. Ayrıla bilmədim dənizimdən, suyun üzündə dayandım. Suyun altındakı anamla üz üzə, göz gözə baxıb ağladım. Bir qadın da sevmədik, ayrılaq şeir yazaq.
Bir qızla evlənmədik, çəkilək, xoşbəxt olaq. Bir evimiz olmadı, kirayələrdən uzaq. Bir oğul böyütmədik, əskərə yola salaq. Hər şey bizdən böyükdür, hər şey bizdən balaca. Ortalıqda qalmağın cəzası tənhalıqdır. Bunu da bu şeirin küncünə yaz, balaca. Biz olan sevgilərin başında ayrılıqdır. Getdik, gördük, atamız, çoxdan ölüb anamız, evimizlə bərabər qocalı bəldən düşüb. Bacılar gəlin köçüb, evlənib qardaşımız, həyət də ağaclardan, ağac da güldən düşüb. Hər şey saralıb solub biz gedəndən şəhərə. Biz kiraya qalandan yetim qalıb uşaqlıq. Bəlkə sevmədiyimiz bir qadından ötəri ya çox böyük adamıq, ya da ki çox uşağıq. Bizi də böyütməyə gücü satmaz şəhərin. Nə şəhərlər var bizim uşaq xəyalımızda. Bu böyük gecələrin açılmayan səhəri bizi kim anlayacaq, bizi bu halımızda. Bir oğul böyütmədik, əskərə yola salaq. Bir evimiz olmadı, kirayələrdən uzaq. Bir qızla evlənmədik, çəkilək, xoşbəxt olaq. Bir qadın da sevmədik, ayrılaq, şeir yazaq. Həyat seviləcək qədər kədərli. Durma, qollarını bağla köksümə. Gedərkən gərəkirsə, bir xəncər də vur qandalın üstündən. Çək, qanım axsın Bakıya. Gecə vaxtı qan da sudur. Bir doktor da çağır göz yaşlarını. Bundan sonra geri qalan ömrümü çək bu qala divarında çarmıxa. Həyat seviləcək qədər kədərli. Yağışı kəsmiş göğüzünün buluduna yaz adımı. Mənə başqa qadınlardan sual ver. Nə vaxtsa sevişdiyim qadınlardan. Körpələrindən biraz danış. Ana olduğunu xatırla. Ağla, şəhər işıqları çoxalsın. Bırax həyat belə hüzünlü qalsın. Həyat seviləcək qədər kədərli. Yer islaq, üzün islaq. Ütüsüz köynəyimin sol cibində qan ləkəsi. Nəqarətsiz bitmiş öpüş, durmadan sümürdüyüm sigaranın yad qoxusu, söykəndiyim soyuq qala divarı, bir də bir addımlıqda sən, həyat seviləcək qədər kədərli. Uzaqdan, çox uzaqdan ruhumuza ağır basan İtalyan musiqisinin imperialist təsiri, unudulmuş, atılmış, yarım qalmış taleyimiz, hərdən məşhur şairlərdən söylədiyim şeirlər, qala divarlarının dibindən keçən xırda adamların sulu addım səsləri, hüzünlü sevgi qoxar içəri şəhər küçələri, keçən polislərə kölgə salan işıq dirəkləri. Başı o qədər aydın əlimizin içində, fikirlərimiz qarışma qarışıq. Həyat seviləcək qədər kədərli.
Nə mənim evim var bərabər getməyə, nə sənin evinə dəvət həvəsin. Qadınsızlığa, kişisinsiliyə söykənmişik qala divarlarına. Bakının sevgisini qoruyuruq qala pəncərəsindən. Görünən hər şey hüzünlü. Aramızda bir söz salxım sallayıb. Həyat seviləcək qədər kədərli. Bravo. Sağ ol.